Hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Bizim mövqenin bu ana olan buraxılışında xoş gördük hər birinizi. Studiyada aparıcınız mənəm, Züriyə Ruslan qızı. İran əhatəsində proseslər olduqca gərgin olmağa davam etməkdədir. İranın ali dini liderinin təyinatının rəsmən elan olunmasından sonra tərəflər hələ də danışıq ritorikasından keçid etməyi planlaşdırmırlar. İntensiv formada raket hücumları davam etməkdədir və eyni zamanda İran daxilində hərbi və siyasi elita içərisində müəyyən struktur dəyişikliklərinin olduğunu da göz ardı etməsək belə başa düşürük ki, İranda hərbi xunta rejimi formalaşmaqdadır. Elə bu mövzu istiqamətində studiyamızın qonağı siyasi şərhçi Müşfiq Abdullah ilə müzakirə aparacaq. Müşfiq bəy, xoş gördük sizi. Salam Züriyə xanım, xoş gördük. Sizə salamın tamaşaçılarımız. Müşfiq bəy, elə bu barədə sizin də sosial şəbəkə hesablarınızda fikirlərinizə şahid olduq. Elə siz də o fikrə qatılırsınız ki, İranda hal-hazırda hərbi xunta sistemi formalaşmaqdadır. Bu sistem tam özünün inkişaf həddini yaşaya bilərmi? Bugün İranda hərbiçilər faktiki olaraq ali liderin öldürülməsindən sonra, yəni Seyid Əli Xamneyinin öldürülməsindən sonra hakimiyyəti nəzarəti ələ alırlar. Müştəbə Xamneyin seçilməsi haqqında məlumatlar yayılır. Amma o hardadır? Heç bir dəqiq informasiya yoxdur. Onun öldüsü, qaldısı, yaxud hətta yaralı olması haqqında məlumatlar yayılır. Ölü qaldığı da bilinmir, harada olduğu da bilinmir. Hətta belə ehtimal olunur ki, onun məhz hakimiyyəti, ali lider postuna seçilməsi məqsəd yönlü xarakter daşıyır və onu hədəfə gətirmək məqsədi daşıyır. Müşfiq bəy, yeri gəlmişkən elə bir neçə dəqiqə öncə Müçtəbə Xameneyinin öldürülməsi xəbəri yayıldı. Yəni rəsmən təsdiq olunmasa belə. Bəli, hətta bununla bağlı müəyyən şəkillər yayıldı. Bəzi məlumatlarda onun öldürüldüyü, bəzi məlumatlarda onun qıçının amputasiya olunduğu deyilir. Dünən isə İsrailin müdafiə naziri İsrail Katz bildirdi ki, jurnalistlərə sualında açıq dedi ki, bir qədər gözləyin, görəcəksiniz. Yəni ki, biz bu adamı məhv edəcəyik. Amma Müçtəbə Xameneyi hələlik bugün üçün həmin posta Sepahın dəstəyi ilə gəlir. Və İslam İnqilabı Keşikçilər Korpusunun dəstəyi ilə gəlib və bu korpus bugün faktiki olaraq hakimiyyəti nəzarəti ələ keçirib və siyasi qanadı hökuməti daha konkret desək proseslərdən kənarlaşdırıb. Ona görə də bugün İran prezidentinin rəhbərlik etdiyi hökumət tam səlahiyyətsiz görünür, tam səlahiyyətsiz təsir bağışlayır və bu baxımdan da ehtimal olunur ki, ali lider öldürülərsə və hökumətin də biz proseslərdən kənarlaşdırıldığını, hətta prezidenti münafiq kimi təqdim edib ittiham etmələri onların göstərir ki, Sepah gələcəkdə hakimiyyəti ələ keçirməyə çalışır tamamilə. Çünki ölkənin bütün siyasi, hərbi və iqtisadi strukturlarına Sepah nəzarət edir və əgər Sepah məhv edilməsə, Sepah İranda hakimiyyəti tamamilə hərbiçilərin əlinə keçə bilər. Və burada nə baş verəcəyi artıq indi bu barədə yəni bu nə qədər böyük bir təhlükə olduğunu özünüz təsəvvür edin. Məsələn, mən qeyd etmişdim ki, onların bugün Pezeşkiyanın Azərbaycandan və qonşu dövlətlərdən ümumiyyətlə üzr istəməsi, yəni dron atışına görə üzr istəməsi və qonşularla əməkdaşlıq tərəfdarı çıxışına çox sərt reaksiya verdilər və səlahiyyətsiz bir adam kimi onu çalışırlar, təqdim etsinlər. Və əslində burada Sepah İran Konstitusiyasının 111-ci və 113-cü maddələrini pozmuşdur. Çünki 111-ci maddəyə görə müvəqqəti idarəetmə şurası ali lider öldükdə və ya vəzifələri idarə etmədikdə keçir müvəqqəti idarəetmə şurasına və idarəetmə şurasının rəhbəri də prezidentdir. Və prezidenti də bu sözü danışmaq haqqı var, hüququ var və o sözü üzr istəmək hüququ da var, digər məsələləri də müzakirə etmək hüququ var. Amma siz kimsiniz ki, durub, məsələn, hansı hüquqlar durub prezidentin müvəqqəti idarəetmə şurasını saymırsınız? Bu artıq hakimiyyət böhranıdır İranda. Digər tərəfdən 113-cü maddəyə görə İran prezidenti ali rəhbərdən sonra ikinci ən böyük səlahiyyət sahibidir. Siz hansı hədlə durub, məsələn, deyirsiniz ki, müvəqqəti idarəetmə şurasının qonşu dövlətlərə zərbə endirməmək barədə qərarını tanımadığınızı bildirirsiniz. Bu nə deməkdir? Ona görə də artıq bu onu göstərir ki,
İranda bir artıq hakimiyyət böhranı baş verir. İranda bir desentralizasiya deyirlər də, səhv etmirəmsə, yəni mərkəzdən qaçma artıq prosesi özünü göstərir və bu da yaxın perspektivdə, yəni hərbi əməliyyatlar davam edərsə, İranda gətirib artıq siyasi böhrana gətirib çıxara bilər və hərbiçilərin hakimiyyəti ələ keçirməsi İranda hərbi xuntanın yaranmasına gətirib çıxara bilər və hərbi xunta artıq əvvəlki rejimdən fərqli olaraq İranın digər dövlətlər üçün, o cümlədən Azərbaycan üçün daha təhlükəli olacaq. Yəni biz buna artıq İranda baş verən bugün müharibə, zərbələrin indirilməsi müəyyən qədər bəlkə də bir ətraf dövlətləri bizi, başqalarını arxain salıb ki, artıq təhlükə sovuşub, artıq tezliklə bu rejim çökəcək, artıq bu deməli hərbiçilər, bu sepah, bu terrorçular artıq öz cəzalarına çatırlar, tezliklə vəziyyət dəyişəcək. Amma görünür ki, hələ də təhlükə sovuşmayıb və daha ağır və daha təhlükəli proseslər baş verə bilər. Ona görə sepahı lazımdır ki, bütün strukturları məhv edilsin. Əslində sepahın o aparıcı qüvvələri, kadr bazası məhv edilib. Məsələn, 2020-ci yanvarın 3-də Qüds qüvvələrinin komandanı Qasım Süleymanın öldürülməsindən bəri mərhələ-mərhələ bu proses aparılıb. Həm Suriyada, həm İranda onların bütün deməli generalitet sıradan çıxarılıb. Ötən 12 günlük müharibədə Hüseyin Səlami və digərləri öldürüldü. İndi artıq deməli parkur məhv edildi komandanı. Amma indi elə bir vəziyyət yaranıb ki, çox az sayda generalitetdə adamlar qalıb. Məsələn, bunlar Laricanidir və ya Laricani qardaşları hakimiyyəti ələ keçirməkdə çox deməli hiləgər, yəni onlar həm siyasi qanadı, həm də sepahı dəstəyini almaq gücündə olan adamlardır. Parlamentin spikeri Məhəmməd Baqir Qalibov özü sepah komandanı vaxtı ilə və başqaları. Bax, bu baxımdan sepahın qalması gələcəkdə İranı daha qonşu dövlətlər üçün də, başqaları üçün də daha təhlükəli bir ölkəyə çevirə bilər. Ona görə də hesab edirəm ki, bu xuntanın yaranmasının qarşısını almaq üçün üzr istəyirəm, mən onu xatırladım. Yahya Rəhim Səfəvi, yəni İran ali liderinin müşaviri Yahya Rəhim Səfəvi, bu da əsas təhlükəli figurlardan biridir. Yəni bu az sayda qalıb kadro rəhbərlikdə ki, bunlar hakimiyyəti ələ keçirə bilərlər və bu halda İranda deməli hərbi xunta yaranarsa, o zaman artıq əvvəlkindən fərqli olaraq düşünürəm ki, ali lider artıq bütün proseslərin, siyasi institutların, hökumətin, sepahın və digərlərinin, parlamentin fövqündə dayanan bir şəxs olmayacaq. O artıq əksinə hərbçilərdən asılı vəziyyətə düşən, marginallaşmış oyuncaq bir figura çeviriləcək və onlar istədikləri vaxt onun vəzifəsindən kənarlaşdıra da bilərlər. İstədikləri vaxt onu yenidən və yaxud başqasını da gətirə bilərlər. Yəni, o, onların diktəsi ilə oturub durmalı olacaq. Yəni, bu baxımdan da İranda bir bu meyillər artıq görünür və hiss olunur ki, sepah da artıq bu mövqeyində qərarlıdır, israrlıdır və çalışır ki, İranda hakimiyyəti ələ keçirsin maksimum və bunun üçün onlar bütün rəqiblərini, o prezidenti və digərlərini aradan götürməyə də belə hazırdılar. Ona görə də hesab edirəm ki, bu prosesin təhlükənin qarşısını almaq üçün Birləşmiş Ştatlar və İsrail nə qədər ki, sepahı sıradan çıxartmayıb, İran məsələsi həll olunmayacaq. Yəni, İran məsələsi vaxt vardı İranın daxili və xarici siyasətində balanslı şəkildə bu təmin olunur. Da bilirsiniz ki, var mühafizəkar qanad, islahatçı qanad və bütün bunların fövqündə bir nəfər ali lider dayanırdı və o balanslı şəkildə tənzimləyir ölkədəki prosesləri, ölkənin daxili xarici siyasətini və İran onun hesabına özünün siyasi, iqtisadi və hərbi gücünü davam etdirir, saxlayır. Amma indi nə ali lider var, sepah üçüncü qüvvə kimi son 10 ildə xüsusilə biz fikir versək, proseslər izləsək, xüsusilə son 10 ildə üçüncü böyük qüvvə kimi çıxıb meydana. Müşfiq bəy, önəmli məqamları vurğulamış oldunuz. Növbəti sualı mən vermək istərdim ki, vurğulayırsınız ki, İranda
sistemin dəyişməsi üçün, rejim dəyişikliyinə və yaxud da problemlərin aradan qaldırılmasına nail olmaq üçün həm də əsas yollardan biri Sepahın hakimiyyətinin aradan qaldırılmasıdır. Ümumiyyətlə, bu təşkilatın, belə desək, hərbi qanadın aradan qaldırılmasıdır. Bəs Amerika Birləşmiş Ştatlarının və İsrailin hədəfləri içərisində bu məsələ həqiqətən də yer alırmı? Təbii ki, hərbi əməliyyatlar başlayan ilk gündən, istər indi, istər 12 günlük müharibədə ilk hədəflər elə deməli, İslam İnqilabı Keşişlər Korpusunun rəhbərliyi, generaliteti, komandirləri, qərargahları oldu və bu da onu göstərir ki, onlar da artıq fərqindədirlər ki, Sepah zərərsizləşdirilmədən İranda hər hansı bir nəticəyə gəlmək mümkün deyil. Hətta siyasi qanat istəsə belə, yəni danışıqlara meyilli olan qüvvələr istəsə belə Qərblə razılaşmaya gələ bilməz. Nə nüvə proqramı məsələsində, nə raket proqramı məsələsində, nə digərlər məsələlərdə. Və o dərhal Sepahın təzyiqi ilə üzləşəcək. Və bu, belə deyək, bəzən deyirlər ki, məsələn, artıq İran tərəfi zəhliyir, indi götürüb verəcəklər İranın neft yataqlarını Trumpa, yəni bir primitiv fikirlər səsləndirirlər və bununla da məsələ həll olunacaq, qurtardı getdi. Elə deyil, yəni İranın bir təməl prinsipləri var, İslam Respublikasının bir təməl prinsipləri var, bir dərin özülü var, bu siyasi sistemin bazası var və bunun da zəmanətçisi, təminatçısı Sepahdır və Sepah, mən inanmıram ki, belə asanlıqla imkan versin ki, kimsə kapitulyasiya sənədinə imza atsın və kimsə güzəştə gitsin, Amerikanın, İranın təbii sərvətlərini götürüb Amerikaya bağışlasın və s. Yəni, bu o qədər də asan proses deyil. Bunun qarşısında böyük maniyə var və bu maniyə İslam İnqilabı Keşişləri Korpusudur və hələ 2019-cu ildə Amerika Birləşmiş Ştatları ilk dəfə terror təşkilatı imzalanmışdı 19 aprel ayında Sepahı və o vaxtdan başladı proseslər. Yəni gördülər ki, qərbdə anladılar ki, əsas maniyə, əsas təhlükə, əsas qüvvə bu İran siyasi sistemində Sepahdır və bu aradan qaldırır. Hətta o vaxt yadınızda xatırlayaq, o vaxt hətta mən xatırlayıram ki, Qasim Süleymani sağlığında ali liderin, yəni Xamneyinin əsas siyasi varisi kimi olması vardı, məlumatlar dolaşırdı. Ona xüsusi etimad, ən çox etimad göstərdiyi bir şəxs kimi bir məlumatlar dolaşırdı. Ona görə də düşünülürdü ki, Xamneydən sonra ali lider postuna elə məhz düz o hərbiçi olsa da, ayətullah olmasa da, əmmaməli ulama olmasa da, amma ali lider postuna Qasim Süleymani gələ bilər. Amma onu sonra öldürəndən sonra vəziyyət dəyişdi. Yəni, proseslər o vaxtdan başladı. Yəni, bunlar anladı ki, birinci Sepahı zərərsizləşdirmək lazımdır. Və Sepah artıq, belə loru dildə desək, şişdi və meydana çıxdı. Yeni bir siyasi, İranın siyasi sisteminin bətnində əslində o bir şiş idi. Yəni, bədxassəli bir şiş yetişib və İran üçün böyük problemə çevrildi. Yalnız qərb üçün yox, Sepah İran üçün də böyük problemə çevrildi. Qonşu dövlətlər üçün də terrorizm mənbəyi kimi problemə çevrildi. Və ona görə də artıq Avropa dövlətləri əvvəlcə bunu terror təşkilatı kimi tanımaq istəmirlər. Amma yanvar hadisələrində, bu ilin yanvar ayında 30 mindən artıq dinc insanın güllələnməsindən sonra onlar anladılar ki, bu təhlükə, yəni Sepah böyük təhlükədir və onu aradan qaldırmadan, onu sanksiyalara məruz qoymadan, onun deməli zərərsizləşdirmədən İran məsələsini həll etmək mümkün deyil. Ona görə Avropa İttifaqı bunları məcbur oldu, terror təşkilatı kimi tanıdı. Bayaqki sözümə qayıtmaq istəyirəm, bir daha təkrarçılıq olmasın. Yəni, onlar bilirsiniz ki, əvvəl mühafizəkar, siyasi islahatçı qanat vardı İranda, yəni sistem müəyyən olunmuşdur. Amma sonradan Sepah çıxdı meydana, ölkənin bütün iqtisadi, siyasi, hərbi strukturlara nəzarəti ələ keçirdi və ondan sonra mühafizəkar qanat Sepahın içində əridi getdi, belə demək mümkünsə. Yəni,
islahatçı qanadı proseslərdən kənarlaşdırdılar. Biz onların sözü keçmir. Bugün tanımaq istəmirlər. Onların hər hansı bir addımını, qərarını qəbul etmirlər. Yəni islahatçılardan mesela ali lider postuna iddialı olanlar var. Həsən Ruhani idi, bilirsiniz ki Məhəmməd Xatəmi idi, keçmiş prezident. Bu adamların hamısını kənarlaşdırdılar. Və elə Xamneyin özü də, Ayətullah Xamneyin, Seyyid Əli Xamneyin özü də onları müəyyən oğluna rəqib olan adamları kənarlaşdırmaq üçün, etirazlaşdırmaq üçün Sepahdan istifadə edirdi. Bütün bu etimadlardan deməli Sepah istifadə elədi və artıq elə bir vəziyyət yaranır ki, bütün siyasi qüvvələr, bütün deməli güc mərkəzləri sıradan çıxarılıb, o cümlədən də ərtiş, yəni ordu da zəifləyib sıradan çıxıb. Ona görə də güc mərkəzi kimi əsas Sepah qalıb onun əlinə keçir. Çünki Xatəmül Ənbiya da, yəni o belə deyək də silahlı qüvvələrə nəzarət funksiyasını yerinə yetirən həm orduya, həm Sepaha, Xatəmül Ənbiyanın özü də Sepahın tərkibindən formalaşmış bir strukturdur. Ayrıca hərbi struktur olsa da onun özü də Sepahla deməli daha yaxın mövqedədir. Yəni ona görə də faktiki olaraq bu gün hakimiyyət Sepahın əlindən keçir və yaranmış vəziyyətdən istifadə edib bu generalitet, bu necə deyirlər, bu təhlükəli adamlar ölkədə hərbi xunta qurmaq istəyir və bu xunta səhəri gün artıq bu gün əgər müvəqqəti idarəetmə şurasının qərarını tanımırsa və qonşu dövlətlərə, Azərbaycana, Türkiyə, Ərəb ölkələrini xəbərdar etsə, biz istədiyimiz vaxt raket ata bilərik, istədiyimiz vaxt dron ata bilərik. Səhəri gün yəni bu təhlükələr davam edə bilər. Yəni ona görə də bunun nə olacağı bilinmir. Yenidən terrorizm təhlükə dalğası yeni formada baş qaldıra bilər. Çünki onlar hakimiyyət ələ keçirsələr, yaxın şərqdə terrorizm dalğası söndürülmüş, o terrorizm dalğası, yəni İranın içərilərinə doğru sıxışdırılmış o terrorizm dalğası yenidən baş qaldıra bilər. Mən bilirsiniz ki, mən bir misal çəkmək istəyirəm. Bayaq Yahya Rəhim Səfəvinin adını çəkdim. Yahya Rəhim Səfəvi 2024-cü ilin yanvar ayında bir bəyanat verdi. O deyirdi ki, İranın strateji dərinliyi 5000 kilometrdir və bura Aralıq dənizi daxildir. Təsəvvür edirsiniz, bunlar gücündən daha çox iddialıdırlar. Yəni biri var ki, yəni İsraillə mən bu mənada hesab edirəm ki, İran arasındakı o rəqabət, düşmənçilik dini ideoloji məsələdən kənara çıxır və bu halda başqa forma alır və görürsən ki, İsrail özü Aralıq dənizi sahildə yerləşən bir ölkədir və həmin Aralıq dənizi hövzəsini əgər İran özünün təsir zonası elan edirsə, strateji dərinliyi elan edirsə, deməli, bu deməkdir ki, İsrailin o həmin regionda mövcudluğunu qəbul edir. Bu mənada İran, həmin region, İranın Suriya müdaxiləsi də məsələn məqsəd daşıyırdı. İranın Hizbullah vasitəsilə Aralıq dənizinə çıxmaq niyyəti, planları, Suriyanın, İsrailin quru sərhədlərinə çıxış əldə etmək planları, hamısı, bütün bunlar o məqsədə xidmət edilməlidir. Amma yenidən bunlar hakimiyyətə ələ keçirsələr, o təhlükələr yenidən baş qaldırar. İndi olmasa da 3 ildən, 5 ildən sonra yenidən baş qaldıra bilər. Bax, bu baxımdan da hesab edirəm ki, vəziyyət kifayət qədər ciddidir və İranda hərbi xuntanın formalaşması məsələsini qərb dövlətləri nəzərdən qaçırmamalıdır. Aydındır, Müşfiq bəy, minnətdarıq sizə dəvətimizi qəbul etdiyiniz üçün və olduqca geniş şərhiniz üçün. Sağ olun. Belə, əziz izləyicilər, qonağımız siyasi ekspert Müşfiq Abdullah idi və biz onunla İran daxilində hərbi elita içərisində müəyyən dəyişikliklər, siyasətdə müəyyən redaktələr və Sepahın bütün bu proseslərdə güclənərək artıq hərbi xunta formalaşdırma yolunda olan addımlarını və bütün bu proseslərin də, bu addımların da İranın taleyində hansı rolu oynayacağı mövzusunu, istiqamətlərini müzakirə etmiş olduq. Fasiləmiz var, fasilənin ardınca davam edəcək.